Azərbaycana Fokus gəlir. Panorama ilə ansamblın qızları getdi. Evdə də uşaqlar deyil, atamız işə gedib. Millimizin Almaniyalı baş məşqçisi Berti Fokus Rusiya ilə oyunda keçirdiyi gərginliyə, verdiyi dahi taktiki göstərişlərdən doğan yorğunluğu Almaniyada çıxardıqdan sonra yenidən dərvişlik iddiası ilə Azərbaycana gəlir. Mən bir köhnə dərvişəm, cəhənnəmə gəlmişəm. Mən bir köhnə dərvişəm, cəhənnəmə gəlmişəm. Zamanəni dolayıb, barmağıma sərmişəm. Germaniyalı, daha doğrusu Manyalı Ger Bert Fokus Azərbaycan çempionatını izləmək istəyir. Maraqlıdır, Avropa çempionu Rusiya ilə oyun haqda nə deyəcək? Əvvəlcədən bir şey bəllidir ki, yeni Azərbaycan mediyası təxminən bu səhnəyə şahidliyə edəcək. Saxla da, iki dənə sütü bitirmişəm, siz sallab dördüm bitir. Alan məni sallab gic eləmişsən. Gəl, danış, soruş, qulaq as, quraşdır, çıx get. Yadına salaq ki, qarşıda iyunun 2-sində Türkiyə ilə yoldaşlıq, sonra isə 6-sında US-lə rəsmi oyunlar olacaq. Necə deyərlər, əvvəlcə mutlu antrenmanlar, sonra isə good luck və ya Wille Erfolg, Herr Fokus. Azərbaycana Fokus gəlir.